надходить все більше інформації про те, що російські пропагандисти готують. Русия təbliğatçılarının bu şədə gördüklərindən şoka düşən insanlar üçün cavab hazırladıqları haqda bir çox məlumat daxil olmağa başlayır. Onlar Mariupol'daki qurbanları elə göstərəcəklər ki, güya onları Rusiya hərbçiləri yox, şəhərin Ukraynalı müdafiəçiləri öldürüb. Bunun üçün işğalçılar meyitləri küçələrdən toplayır. Onlar bu meyitləri öz təbliğat ssenarilərinə uyğun olaraq başqa yerdə də istifadə edə bilərlər. Відповідно до розроблених пропагандистських сценаріїв.